Reallıq TV xəbər verir ki, bir neçə gündür Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Abşeron rayonunun Xırdalan qəsəbəsində yerləşən şöbəsinin rəhbərliyi sahibkarlara qarşı özbaşınalıq edir və qanunsuz tələblər irəli sürür. Əslində bu əməllər aylarla davam etsə də, sahibkarlar, eləcə də sadə vətəndaşlar elektrik enerjisiz qalmamaq üçün Azərişıqın Abşeron rayonu Xırdalan elektrik şəbəkəsinin rəhbəri Elşad müəllimin qanunsuz tələblərini icra etmək məcburiyyətində qalıblar. Şəbəkə rəhbərliyinin burada mənəm, Bağdatda kör xəlifə prinsipləri artıq insanları cana yığıb. Hər dəfə sahibkarlardan müxtəlif yollarla rüşvət tələb edən şəbəkə rəhbəri istəklərinə, qanunsuz tələblərinə yox deyən sahibkarları xırda ticarətlə məşğul olan vətəndaşları cəzalandırmaq üçün dövlətin ona verdiyi səlahiyyətdən məqsədləri naminə istifadə etməkdədir. Reallıq TV-yə daxil olan məlumatda qeyd olunur ki, şəbəkə rəhbəri onun qanunsuz tələblərini geri çevirən vətəndaşları cəzalandırmaq üçün onların xırda ticarət obyektlərinə elektrik enerjisinin verilməsini müxtəlif bəhanələrlə dayandırır. Çarəsiz duruma düşən vətəndaş Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Xırdalan elektrik şəbəkəsinə üst tutur və burada Elşad adlı qoçunun istəklərini icra etmək məcburiyyətində qalır. Cənab Prezidentin sahibkarlara, iş adamlarına dövlət köməklik etməlidir. Onların fəaliyyətinə qanunsuz müdaxilələr olmamalıdır kimi tapşırıqlara məhəl qoymayan Xırdalan elektrik şəbəkəsinin rəhbərliyi öz şəxsi maraqlarını hər şeydən ali tutmaqdadır. Qeyd edək ki, şəbəkə rəhbərliyi özünə yaxın olan obyektləri müxtəlif saxta üsullarla elektrik enerjisi ilə təmin edir. Bundan əlavə bəzi şəxslərə əldə edilmiş razılaşmaya əsasən şəbəkə rəhbərliyinə aylıq hörmət etməklə sayğacılarının başına müxtəlif oyunlar gətirmək olur. Məhz buna görə Abşeronun Masazır qəsəbəsində ticarətlə məşğul olan mağaza və xırda marketlər Xırdalan elektrik şəbəkəsinin hücumlarına məruz qalıb. Qanunsuz əməlləri ilə rayonun Masazır qəsəbəsində böyük narazılıqlara səbəb olan şəbəkənin Elşad adlı qoçusuna hələ ki dur deyən yoxdur. Mənim arxamda baba müəllim durub deyən Elşad adlı qoçunun özəl qaydaları böyük etirazlara səbəb olmaqla narazı kütlə formalaşdırmaqdadır. Mövzuya qayıdacağıq.